Səhər saat 5-də yuxudan oyanmaq sağlamlığa ziyandır. Bu barədə Amerika Birləşmiş Ştatlarının Michigan Universitetinin alimləri açıqlama verib. Onlar müəyyən edib ki, insanın əhval ruhiyyəsinin sirkad, yəni bioloji saatından və digər amillərdən asılı olaraq səhər saat 5 radələri günün ən pis vaxtı sayılır. Bu barədə PLOS Digital Health Journal tibbi nəşrində dərc olunan araşdırmada deyilib. Tədqiqatçıların hesablamalarına görə bu 60 dəqiqə ərzində saat 05-dən səhər 6-ya qədər insanlar nə vaxt oyanmasın asılı olmayaraq, əhval ruhiyyələrinin gün ərzində pis olduğu bildirilib. Əhval ruhiyyə təbii olaraq və yuxudan asılı olmayaraq, səhər ən aşağı, axşam isə ən yüksək nöqtədə olur, deyə psixiatr və tədqiqatın aparıcı müəllifi Benjamin Shapiro bildirib. Bunun əksinə, araşdırmalara görə, axşam saat 5 isə əksər insanların əhval ruhiyyəsinin yüksək olduğu vaxtdır. Biz müəyyən etdik ki, əhval ruhiyyə orqanizmin daxili saatı ilə əlaqəli bir ritmə uyğundur və bu saatın təsiri insan oyaq qaldıqca artır, deyə tədqiqatın baş müəllifi Danny Forger qeyd edib.